düşümündə çox ucuzlaşıb. Burad, sevgi düşümündə çox ucuzlaşıb. Qiyməti düşsəydi, dərd yarı idi. Düşən keyfiyyətdir, dəyərsizləşib. Bir vaxtlar sevməyə həvəs var idi. Bir vaxtlar sevməyə həvəs var idi. Yalandan kiməsən, mən səni sevirəm demə. Sən onu sevsəydi, kölgəsi olmazdı. Hər işin yanında yanında olur. Qaranlıq düşəndə yoxa çıxmazdı. Sevgi bir binadır, bir növrə düzlük. Məhv edər binanı kiçik bir yalan. Çəksən də çatların üstünə üzlük, onsuz da içəridə qalacaq qalan. Onsuz da içəridə qalacaq qalan. Unutmaq istərəm özüm özümdən. Bir daha ayrılıb haçalanmayım. Gecələr yatıram bir fikirlə mən. Onu düşünməyim, onu anmayım. O elə qayğı ki, o elə qəm ki. Azdırır yüzillik yolundan sən. Çalış ki, sevgilim, unutma məni. Bunu bilər zaman sevirəm səni. Unudar xəyalda fikirdə.